İndi iki mühim məsələ həll olundu. Bir, bütün dünya Rusiya qarşı birləşdi və bütün imkanları, dövlətlərin imkanları çərçivəsində hamı embargo prosesi. Bütün dünya Rusiyaya qarşı birləşib, qoşulmayan dövlətlərə isə sanksiyalar tətbiq edilir. Bu sözləri Rüfət Muradlı ilə açıq söz verilişində canlı bağlantı ilə qonaq olan Azərbaycan Milliyyətçi Demokrat Partiyasının sədri tarixçi alim Qərəndər Muxtarlı deyib. Stat: Dünya heç bir dövlətə qarşı bu cür səfərbər olunmayıb. Rusiya birinci bunu unutdu. İkinci, Rus xalqı bu məsələdə Putini dəstəkləmir. Bu qardaş qırğınıdır Rus xalqı üçün. Və ən azı 69-70 şəhərlərində 10 min nəfərdən hesablasaq görün nə qədər əhali etirazlara qalxıb. Yəni xalq Rusiyanın arxasında deyil, bu ordunun arxasında deyil, Putinin arxasında deyil və Putin üçün 3 ciddi təhlükə ortaya çıxır. İstənilən zaman parlament Putini neytrallaşdıra bilər. Ordoda hərbi çevriliş baş verə bilər və yaxud da bizim nəzərdə tutmadığımız bir inqilab baş verə bilər. Xalq inqilabı ola bilər. Bu üç hadisə Rusiyada müharibəni dayandıran, atəşkəsə məcbur edən tərəf olacaq. Heç kim gözləməsin. 10 min insan qırılsa belə NATO buraya hərbi müdaxilə etməyəcək. Onlar öncədən planlaşdırılıb və nəzərdə tutulub. Bu mümkün olan variant deyil. Statın sonu. Rusiya eləmədiyi bir ağlına gətirə bilmədiyi bir cinayəti Rusiyanın ümumiyyətlə bir səhv ondadır ki, həm də bütün Ukrayna xalqını özünə düşmən eləyib. Və Qərb bunu bilirdi. Qərb bunun hamısını hesablamışdı. Mən Qərb nəzər deyəndə Amerikanın və NATO-nun hərbi analitiklərinin fikirlərini deyirəm. Bunların ən böyük uğuru onda oldu ki, bunlar Rusiyanın Ukraynanı təhbətək qoydular. Və Rusiya təcavüz əsnasında qızışdırıldı, gətirildi və bu işə getdi. Yenə deyirəm, əslində bu da qızışdırıldı ifadəsi biraz doğru deyil. Orada sadəcə olaraq bir cümlədən gedir söhbət ki, biz NATO-nun və Amerikanın qəti mövqeyi buydu ki, biz Ukraynaya hərbi əməliyyatlarına dəstək verməyəcəyik, yəni iştirak, hərbi cəhətdən iştirak etməyəcəyik. Bu o deməkdir Rusiya, sən ged öz işğalını rahat şəkildə, demirsən hücum elə, get hücumunu elə. Onu şirinləndirici bir variant buydu. Bundan çox ilhamlandı Rusiya və girdi. Girən kimi birinci iki mühüm məsələ həll olundu. Bir, bütün dünya Rusiya qarşı birləşdi və bütün imkanları, dövlətlərin imkanları çərçivəsində hamı embargo prosesinə qoşuldu. Qoşulmayan dövlətlərin özünə sanksiyalar gəlir. Çin qoşulmur, sanksiya gəlir. Loyal qalır, onu sanksiya qoyulur. Bax, bu nəzərdən tutub açılan amil idi. 5500 addan çox embargo tətbiq olunub Rusiya. Dünya hələ heç bir dövlətə qarşı bu şəkildə səfərbər olunmayıb. Birinci, bunu Rusiya unutdu. İkincisi, Rus xalqını Putin hökumətinin avanturasından kənarda saxladı. Rus xalqı Putini bu məsələdə dəstəkləmir. Bu qardaş qırğındır Rus xalqı üçün və 69-70 şəhərlərində ən azı 10 mindən götürəndə görün nə qədər əhali etirazlara qalxır. Yəni xalq Rusiyanın arxasında deyil. Bu ordunun arxasında deyil, Putinin arxasında deyil. Və Putin üçün 3 ciddi təhlükə ortaya çıxır. İstənilən halda Putini parlament neytrallaşdıra bilər, orduda hərbi çevriliş baş verə bilər və yaxud bizim göz belə nəzərdə tutmadığımız belə deyək də bir inqilab baş verə bilər, bir xalq inqilabı ola bilər. Bu üç hadisən müharibəni dayandıran, atəşkəsə məcbur edən Rusiya tərəfini bu üç hadisədir. Başqa bir tərəf olmayacaq burada. Heç kəs gözləməsin ki, ən ağır humanitar fəlakətin yaşansa belə, yəni 100 min insan qırılsa belə, NATO və yaxud da Amerika, Avropanın hər hansı bir ölkəsi bura hərbi müdaxilə etməyəcək. Onlar əvvəldən planlaşdırılıb və nəzərdə tutulub. Bu mümkün olan variant deyil.